Britanya'nın Fövqəladə Hallar üzrə Elmi Konsultativ Qrupunun alimləri iddia edirlər ki, koronavirusun 3-cü dalğasında dünyasını ən çox peyvənd olunanlar dəyişəcək. Çox qəribə iddiadır. Əgər insanlar dünyasını dəyişəcəkdilərsə, peyvənd olunmağın nə mənası var idi? 3-cü dalğada xəstəxanaya yerləşdirilən və virusdan ölənlərin içərisində peyvəndlənmiş insanların da çox olacağı gözlənilir. Bu proqnozu Britaniyanın Fövqəladə Hallar üzrə Elmi Konsultativ Qrupunun alimləri xəbər verib. Alimlər 3-cü dalğa modelində Britaniyada 2 doza vaksini alan vətəndaşların 60%-nin yoluxa biləcəyini və hospitalizə ediləcəyini proqnozlaşdırıb. Ölüm halları ən çox 50 yaş üzəri insanlarda qeyd ediləcək. Bunların arasında 50%-i hər 2 doza vaksin almışlar ola bilər. Qeyd edək ki, alimlər vaksinasiyanın yoluxmaya az təsirinin bir səbəbini də Britaniya mutasiyasında görür.